Hazırda bütün dünyada pandemi ilə mübarizədə əsas gündəm vaksinasiyadır. İnsanlara maraqlandıran əsas suallardan biri isə istifadə olunan vaksinlərin keyfiyyəti və effektivliyidir. Dünyada çox az sayda şirkət COVID-19 infeksiyasına qarşı vaksin istehsal edir ki, onlardan biri Çinin Sinovac Biotech şirkətidir. Sinovac şirkəti ötən ilin əvvəlində yeni növ koronavirusun yayılmağa başladığı ilk dövrdən virusa qarşı peyvəndin hazırlanması üçün işlərə başlayıb. Seçilən peyvənd növü isə inaktiv vaksin olub. Şirkətin mütəxəssisləri bunun etibarlı və ənənəvi vaksin texnologiyası olduğunu əsas götürüblər. Dünyada müxtəlif xəstəliklərə qarşı vaksinlərin çoxu da məhz inaktiv vaksinlərdir. Vaksinin heyvanlar üzərində sınaqları ötən ilin aprelində başa çatıb. Ondan sonra Çində insanlar üzərində birinci və ikinci mərhələ kliniki sınaqlar aparılıb. Peyvəndin effektivliyinə əmin olmaq üçün üçüncü mərhələ kliniki sınaqların təkcə Çində yox, həm də müxtəlif qitələr və regionlar üzrə bir neçə xarici ölkədə aparılmasına qərar verdik. Artıq Braziliya, Türkiyə və İndoneziyadakı sınaqların ilkin nəticələri məlum olub. Sinovac'ın peyvəndinin effektivliyi və təhlükəsizliyi 3-cü mərhələ kliniki sınaqların nəticəsində təsdiqlənib. Fevralın əvvəlində Çinin müvafiq qurumu bu peyvəndin kütləvi marketinginə icazə verərkən məhz 3-cü mərhələ kliniki sınaqların nəticələrini əsas götürüb. Xüsusilə Türkiyədəki sınaqların nəticələri diqqət çəkir. Belə ki, qardaş ölkədə effektivlik göstərici 91% təşkil edib. Sınaqların ümumi nəticələri göstərib ki, koronavak müxtəlif əhali qrupundan olan şəxslərdə COVID-19 infeksiyasına qarşı effektli və təhlükəsizdir. Çox şadıq ki, təxminən 10-dan çox ölkədə bizim vaksinin təcili istifadəsinə icazə verilib. Azərbaycandakı vaksinasiya prosesində də bizim peyvənd istifadə olunur. Ümid edirik ki, vaksinlərin effektivliyi və təhlükəsizliyi əməkdaşlıq etdiyimiz ölkələrdə pandemiyaya ən qısa zamanda qalib gəlməyə və həyatı əvvəlki axarına qaytarmağa imkan verəcək. Sinovac şirkətinin COVID-19 əleyhinə peyvəndi təsirsiz hala gətirilmiş vaksindir. Onların hazırlanmasında orqanizmdə ciddi xəstəliyə və ya əks təsirə səbəb olmadan bədənin immunitet sistemini virusa yoluxdurmaq üçün öldürülmüş virus hissəciklərindən istifadə olunub. Bu texnologiya dünyada ən təhlükəsiz vaksin texnologiyası hesab olunur. Biz hazırda vaksinlərin istehsalının doldurulma mərhələsini izləyəcəyik. Bura bu sexdə boş şüşələrə vaksin məhlulları doldurulur. Sinovac şirkətinin peyvəndi ən son texnologiyalar əsasında istehsal olunur. Məhsulların keyfiyyəti daim nəzarət altındadır. Mütəmadi olaraq laboratoriya yoxlamaları aparılır. İstehsala isə təcrübəli mütəxəssislər nəzarət edir. Flakonlara doldurmuş vaksinlər son olaraq bu sexdə qablaşdırılır və soyuducu anbarlara göndərilir. Çin vaksinlərinin digərlərindən üstün cəhətlərindən biri də onların saxlanması və daşınması üçün tələb olunan temperatur şəraitinin daha əlverişli olmasıdır. Sinovac şirkətinin peyvəndin saxlanması və daşınması üçün 2-8 dərəcə Selsi temperatur tələb olunur. Halbuki bəzi vaksinlərdə bu tələb -20, bəzən isə -70 dərəcə təşkil edir. Bu amil inaktiv vaksini COVID-19 pandemiyasında daha çox əl çatan edir. Çünki vaksinin anbarlarda yığılması, daşınması, klinikalarda saxlanması da vacib məsələdir. Qeyd etmək lazımdır ki, Braziliya, Türkiyə, İndoneziya, Malayziya, Meksika, Kolumbiya, Hong Kong və bir neçə başqa ölkə və regionda COVID-19 əleyhinə vaksinasiya proqramında məhz Sinovac şirkətinin koronavak peyvəndi tətbiq olunur. Yanvarın 18-də Azərbaycanda başlayan vaksinasiya prosesində də koronavak peyvəndindən istifadə edilir. Şirkət peyvəndə olan yerli və xarici tələbatı nəzərə alaraq illik istehsal gücünü 1 milyard dozaya çatdırmaq üçün istehsalı genişləndirir.